insan sağlamlığına ve hayatına təhlükə törədən faktları gizlənə məsul şəxslərə nə kimi hüquqi məsuliyyət gözləyir? Qanunvericilikdə insan sağlamına, səhətinə müəyyən zərər vurulması nəticəsində belə faktları bilən şəxslər, belə məlumatı olan şəxslər, ilk növbədə həmin şəxslər istintaq orqanlarına bu haqda əgər gördüyü fakt barədə məlumat verməlidirlər. Biz cinayət qanunvericiliyində göstərilir ki, cinayət faktı ilk növbədə, məsəl üçün, həmin faktı görən şəxslər tərəfindən müəyyən edilir. İkincisi də həmin məlumat televiziya, radio, mətbuat, kütləvi informasiya vasitələri tərəfindən əgər məlumat əldə olunarsa, onda aşkar edilir və polis orqanları tərəfindən və cinayət faktı yerindəcə isti izlərlə aşkar edilərsə, yəni şəxs cinayət törədərkən, yaxalanarkən belə oldu da cinayət faktı aşkar edilir. Əgər istintaq orqanından demək, belə halları bilən şəxs belə gizlədirsə, yəni belə faktları gizlədirsə, ilk növbədə əlbəttə müəyyən istintaq hərəkətləri nəticəsində həmin şəxslər aşkar edilir, istintaqa cəlb edilir. Əlbəttə cinayəti bilərək onu hallarını istintaqa məlumat verməyən şəxslər ümumiyyətlə ilk növbədə vətəndaş kimi öz üzərinə düşən vəzifələrini bilmədilər. Yəni, onları belə şəxsləri demək olar ki, cinayət məsuliyyətinə bilərəkdən qanunvericilikdə göstərmək ki, cinayət məsuliyyətinə cəlb olunur. Sadəcə olaraq, həmin şəxslər bildiyi faktlar ətrafında aidiyyəti orqanlar, istintaq orqanlarına məlumat verilmək ki, yəni bu hadisəni mən filan yerdə görmüşəm, həmin hadisəni şahidiyəm. Bəzən elə olur ki, vətəndaşlar həmin hadisəni gördüyü halda, məsəl üçün, həmin faktlardan qaçmağa çalışırlar ki, yəni müəyyən istintaq hərəkətləri ola bilsin ki, müəyyən subyektlə əlaqədar olaraq, yəni istintaq uzun-uzadı istintaqa cəlb olmasından, yəni bu və digər formada istintaqın müəyyən o cansıxıcı xüsusiyyətlərindən qaçmaq üçün belə bilsin ki, həmin məlumatları istintaq orqanlarına verməklə çəkinirlər. Lakin vətəndaşlar, hər bir vətəndaş kimliyindən asılı olmaraq, əgər belə bir faktı əgər görmüşdürsə, yəni ilk növbədə onu həmin cinayət faktı haqqında istintaq orqanına məlumat verməyə borcludur. Yəni, ümumiyyətlə, qanunvericilikdə yəni, həmin şəxsləri cinayət məsuliyyətinə cəlb edilməsə, hər hansı bir məsuliyyət daşıması kimi bir maddə yoxdur. Yəni ki, mən o hadisəni görmüşəm, yəni sadəcə olaraq daxili vicdan əsasında həmin faktı gəlib istintaq orqanlarına təqdim edə bilərlər, göstərə bilərlər. Və belə faktların, məsəl üçün, istintaq orqanları ilə vətəndaşlar arasında bu faktların gizlədilməsi ilə əlaqədar, yəni istintaq orqanının bu hadisəyə yanaşması ilə əlaqədardır. Yəni, şəxs adətən çəkinir istintaq orqanından ki, yəni, mən istintaq orqanına uzun müddət get gəllə səbəb ola bilər, müəyyən işinlə, müəyyən bir prosesdən ayrılmasına səbəb ola bilər. Yəni, belə ki, hallarda, məsələn, vətəndaşlar gördüyü halları, cinayət hadisələri barədə məlumatları məsəl üçün verməkdən çəkinirlər. Bu, həmin vətəndaş sadəcə olaraq özünün daxili vicdanını. Bir də istintaq, əgər materiallarında istintaq zamanı araşdırılarkən müəyyən edilsə ki, məsəl üçün, ola bilir orada kameraya düşə bilər kimsə, məsəl üçün, ola bilər həmin hadisə yerində, onda həmin şəxslərin əlbəttə axtarılaraq, tapılaraq dindirilməsi baş verə bilər. Yəni, həmin şəxslər dindirilir. Bu zaman, əlbəttə, həmin istintaq izi ilə yaxalanan şəxslər, şahid kimi dindirilən şəxslər əlbəttə ifadəni dəqiq verməyə, həmin halları dəqiq işıqlandırmağa borcludurlar.